Bugün ayın 10-u fevral 2026-cı il. O davamlı kərpiclərdə yer dəyişməsini elədik. Bilməyənlər üçün xatırladım ki, mağazamızda o davamlı kərpiclər satışda idi. Rusiya istehsalı o davamlı kərpiclər, manqal, kamin, təndir, rus peçi, kürə peçi tikintisində istifadə olunan 1650 dərəcə istiyə davamlı Rusiya istehsalı daşlardır. Sizə də əgər o davamlı kərpiclər lazımdırsa, mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK-nın binaları var. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Sarayın Taxta bazardır, Təzə bazarda deyirlər, o bazarın içərisində fəaliyyət göstəririk. Yəni bizdə yalnız material satışıdır. Daha əvvəlki ilk belə deyək də YouTube kanalında, Instagram səhifəsində bəzi videolarımız var ki, sırf ustaların paylaşımlarıdır. Ustaların belə deyək manqal tikmə videolarıdır. Bəzi müştərilərə bu videolar çaşdıra bilər. Ona görə bu son dövrdə paylaşılan bütün videolarda həm yazılı formada, həm səsli formada qeyd edirik ki, yəni bizdə yalnız və yalnız mağazadır. Yəni o videoları paylaşmaqda da məqsədimiz o olmuşdu ki, yəni müştərilər bizdən alınan materiallarla necə gözəl işlər görüldüyünü yəni görə bilsinlər. Çünki belə paletlərdə çox adama yəni bu qaranlıq qalır ki, bu kərpic nə işə yarayır, nə formada görsənir.